Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, ASTV Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Clay Morini qəbul etdi. Lokal xarakterli antiterror tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin birləşmələri tərəfindən tərk edilmiş döyüş mövqeləri və dayaq məntəqələri ləğv edilir. Ərazidə kommunikasiya xətləri bərpa olunur. Qarabağı tərk edən ermənilərin pis rəftara məruz qalması ilə bağlı məlumat yoxdur. BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı. Şəhər salma həftəsi 2023 tədbirləri çərçivəsində 2-ci Milli Şəhər Salma Forumu davam edir. Forumun bu günü hansı müzakirələr aparılır? Təfərrüatlar ASTV Xəbərin birbaşa bağlantısında. Slovakiyada növbədən kənar parlament seçkiləri keçirilir. Qanunverici orqanda yer qazanmaq üçün 24 partiya və 1 partiya koalisiyası mübarizə aparır. İndi isə ətraflı. Prezident İlham Əliyev sentyabrın 30-da Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Clay Morini qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja ASTV Xəbərin növbəti buraxılışında baxa bilərsiniz. Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən Cəbrayıl şəhərində ilk yaşayış məhəlləsinin inşası davam etdirilir. Sentyabrın 28-də Prezident İlham Əliyev Cəbrayıl şəhərinə səfəri çərçivəsində yaşayış kompleksində aparılan tikinti işləri ilə tanış olub. Cəbrayıla əzam olunan əməkdaşımız Ruslan Həsənov hazırda həmin kompleksdən bizimlə birbaşa bağlantıdadır. Salam Ruslan, tikinti işləri hansı mərhələdədir? Buyur, eşidirik səni. Salam, sabahınız xeyir olsun. Sizi Cəbrayıldan salamlayırıq. 30 ilə yaxın işğal altında qalan və bu cür zaur göstər bir zamanlar bax bu cür düşmən vandallığı nəticəsində uçulub dağılan xarabalığa çevrilən Cəbrayıldan. İndi göstərəcəyimiz görüntülər isə tamam fərqlidir. Zəhmətkeşlərimiz Cəbrayılı yenidən qurub yaradırlar. Yenidən burada şəhər salırlar, yurt salırlar ki, tez bir zamanda Cəbrayıldan olan insanlarımız, məcburi köçkünlərimiz öz ata-baba yurduna, öz evlərinə qayıtsın. İstəyərdim ki, mən elə burada iş icrasından, burada gedən işlər barədə məlumatları sizə təqdim edeyim və Cənab Prezidentin bura səfərindən sonra İşçilər, zəhmətkeşlərimiz daha böyük şövqlə qrup yaradırlar. Özünüzü təqdim edin. Salam, xoş gəlmişsiniz. Adım Elçindir. Siz özünüz dediyiniz kimi, bəli, cənab prezidentimiz gəlib getdikdən sonra daha da burada yəni işlərimiz sürətləndirildi, canlanıbdı. Və birinci növbədə Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yəni onların sayəsində yəni torpaqlarımız azad olundu. Biz də yəni Cəbrayıl şəhərimizi yenidən dirçəldirik, tikirik, yaradırıq. Siz özünüz dediyiniz kimi, bəli, düşmən vandalizmi, yəni o bərbat bir vəziyyətə qalmış yerlər indi hal-hazırda yəni dəmir qəlib işləri gedir. Yəni işlərimiz çox sürətlə və inkişafla qəşəyə qaydasında hər şey yəni əladır. Və az əvvəl biz zəhmətkeşlərlə burada həm söhbət olduq və burada çalışan işçilərin arasında elə kəslər var ki, Cəbrayıl uğrunda, Qarabağ uğrunda döyüşüb qanı ilə, canı ilə torpaqları azad etdi və indi burada böyük şövqlə tikir, qurur yaradır. Bəli, bəli, elədir. Bəli. Çoxdur elə işçiləriniz? Bəli, bəli. Yəni ərazidədir, hə, çoxdur, var. 6-7 nəfər, yəni Qarabağ döyüşçüləri, yəni hal-hazırda. Və qeyd edeyim ki, ümumilikdə 7,9 hektar ərazidə 4 və 5 mərtəbəli binalar olacaq və ümumilikdə mənzillərin sayı 718-dən ibarətdir. Bəli, bəli. Və daha sonra burada nələr nəzərdə tutulub? Burada məktəbdir, xəstəxanadır, bağçadır. Nə lazımdırsa, yəni insan yaşayış üçün nə lazımdırsa, hamısı artıqlaması ilə olacaqdır. Yəni Cəbrayıldan olan məcburi köçkünlərimizi burada xoş, firavan bir həyat gözləyir. Bəli, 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 elədir. Elə buna görə də zəhmətkeşlərimiz böyük şövqlə qrup yaradırlar. Bizim Cəbrayıldan təqdim edəcəklərimiz bunlar idi. Buyurun, söz sizdədir. Təşəkkür edirəm Ruslan. Dayanıqlı urbanizasiya proseslərinin əhəmiyyətini vurğulamaq məqsədi ilə keçirilən Şəhər Salma Həftəsi 2023 davam edir. İlk günü Zəngilanda təşkil edilən 2-ci Milli Şəhər Salma Forumu barədə ətraflı məlumatı isə əməkdaşımız Nuray Mustafa bizimlə birbaşa bağlantıda çatdıracaq. Hər vaxtın xeyir Nuray, buyur, söz səndədir.
Salam, hər vaxtınız xeyir olsun. Bəli, 2-ci Azərbaycan Milli Şəhər Salma Forumu bugün Bakıda öz işini davam etdirir. Bildiyiniz kimi və xəbər verdiyimiz kimi ötən gün Zəngilanda forum öz işinə başladı və Şəhər Salma Həftəsi çərçivəsində bugün Bakıda forum öz işini davam etdirir. Bugün də belə deyək ki, beynəlxalq ekspertlərin iştirakı ilə forumda müxtəlif məsələlər müzakirə ediləcək. Bu barədə daha ətraflı məlumatı Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin şöbə müdiri Ramil Cahangirov qonağımızdır. Ətraflı məlumatı özünə işləyəcək. Ramil müəllim, hər vaxtınız xeyir olsun. Buyurun. Sizdir. Çox sağ olun. Bugünkü tədbirin mövzusu, tədbirin ikinci gününün mövzusu bir neçə aspektə əhatə edir. İlk növbədə müzakirə olunan məsələlər şəhərlərin iqtisadi dayanıqlığı ilə bağlı da maliyyələşmə mexanizmləri, şəhərlərin inkişafı üçün davamlı maliyyənin təmin edilməsi məsələsi və bundan əlavə şəhər idarəçiliyində müxtəlif ölkələrin, müxtəlif şəhərlərin təcrübələrinin paylaşılması. Bununla yanaşı iqlim aspektləri, iqlim dəyişiklikləri ilə bağlı panel müzakirələrimiz olacaq. Bu da kifayət qədər həssas mövzudur. Son dönəmlərdə baş verən bəzi iqlimlə bağlı bəzi mənfi hadisələr bu mövzunun aktuallığını bir qədər də artırıb. Burada da geniş təcrübə mübadiləsi aparılacaq və maraqlı müzakirələrə ümid edirik. Həmçinin daha bir vacib məqam, bugün müzakirə ediləcək vacib bir mövzu şəhərlərin transformasiyası ilə bağlıdır. Transformasiya dedikdə biz müasir inkişaf, texnoloji tərəqqi, eyni zamanda şəhər planlaşdırılmasında, həmçinin memarlıqda yeniliklərin, ümumiyyətlə yeni yanaşmaların tətbiqi məsələlərini nəzərdə tuturuq və bu mövzuda da biz bugün çox maraqlı təqdimatları gözləyirik. Təşəkkür edirik, çox sağ olun. Bəli, qeyd etdiyimiz kimi bugün Şəhər Salma forumu öz işini Bakıda davam etdirir və bir çox məsələlərə toxunulacaq. Şəhər Salma ilə bağlı aktual olan məsələlər və yeniliklərin tətbiqi ilə bağlı daha hansı töhfələrin verilə biləcəyi ilə bağlı məsələlərə toxunulacaq. Hələlik bizdən bu qədər. Forum öz işini davam etdirir. Növbəti buraxılışlarımızda məlumat yeniləndikcə çatdırmağa çalışacağıq. Hələlik bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm, Nuray. Lokal xarakterli antiterror tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin birləşmələri tərəfindən tərk edilmiş döyüş mövqeləri və dayaq məntəqələri ləğv edilir. Ərazidə kommunikasiya xətləri bərpa olunur. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, ötən gün Tərtər və Ağdərə yaşayış məntəqələrini birləşdirən yol üzərindəki döyüş mövqeyi ləğv edilərək nəqliyyat vasitələrinin təhlükəsiz hərəkəti təmin edilib. Müdafiə Nazirliyi Xocavənd rayon ərazisində müsadirə edilən artilleriya qurğularının video görüntülərini də yayıb. Thank you.
3 il əvvəl Ermənistan Silahlı Qüvvələrinin cəbhə boyu geniş miqyaslı təxribat törətməsinə cavab olaraq sentyabrın 27-sindən etibarən Azərbaycan ordusu dəmir yumruq əks hücum əməliyyatına başladı. 2020-ci ilin bugün isə artıq müharibənin 4-cü günü idi. Hamı cəbhədən gələn xəbərləri qürur və həyəcanla izləyirdi. Vətən müharibəsinin hər günü şanlı tarixin bir parçasıdır. 30 sentyabr döyüşlərinə nəzər yetirsək, bir gün ərzində düşmənə vurulan sarsıdıcı zərbələri açıq aydın görmək mümkündür. 3 il əvvəl bugün Ermənistan ordusunun hərbi hissələrinin dağıdılması, texnikalarının məhv edilməsi və qarşı tərəfin yalan açıqlamaları ilə yadda qaldı. 30 sentyabr gününün ilk saatları düşmənə endirilən sarsıdıcı zərbələrlə başladı. Gecə saatlarında yüksək rütbəli erməni zabitlərinin toplaşdığı bunker dağıdıldı. Zəfərə isə 40 gün qalırdı. Qarabağı tərk edən ermənilərə qarşı pis rəftar barədə məlumat daxil olmayıb. Bu fikri BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının Ermənistandakı nümayəndəsi Kavita Belani mətbuat konferansında bildirib. Deyib ki, bir həftə ərzində təxminən 89 minə yaxın insan bölgəni tərk edib. Belani onu da diqqətə çatdırıb ki, heç kim təzyiqə məruz qalma halı barədə məlumat paylaşmayıb. Ehtiyaca gəldikdə isə təcili yardıma, o cümlədən yorğanlara, yataq dəstlərinə, tibbi və psixoloji yardıma, sığınacaqlara tələb daha çoxdur. Onun sözlərinə görə Ermənistan hökuməti sərhədi keçənləri qeydiyyata alır. Həmçinin bölgələrdə əlavə ona yaxın humanitar mərkəz fəaliyyət göstərir. Biz Laçında improvizə edilmiş bir sıra minalar aşkarlamışıq. Onlar evlərin astanasında, həyətlərdə yerləşdirilmişdi. Bu sözləri Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədr müavini Samir Poladov deyib. O bildirib ki, işğaldan azad edilmiş ərazilərimizdə təxminən 1,5 milyon ədəd mina bastırılıb. Ümumiyyətlə, mina partlayışlarının 70% əvvəlki təmas xəttindən çox uzaqda baş verib. Belə ki, cəmi 52 hadisə keçmiş təmas xəttində, 137 partlama hadisəsi isə digər ərazilərdə meydana gəlib deyə anama rəsmisi bildirib. Erməni politoloq Vladimir Pagasyan növbəti dəfə sərsəm açıqlama ilə çıxış edib. Bildirib ki, Kırım 70% ermənilərindir. Biz istəsək, Armaviri, Kırımı və Soçini ələ keçirə bilərik deyən Pagasyan Rusiyanı tənqid atəşinə tutub. Politoloq əsl xəyanətkarın Nikol Paşinyan yox, məhz Moskva olduğunu vurğulayıb. Görünür, Azərbaycanda bütün maskalar düşən, uğursuzluqla üzləşən ermənilər indi Rusiya ərazilərinə iddia irəli sürür. Qeyd edək ki, Vladimir Pagasyan Ermənistanda Daxili İşlər Naziri, həmçinin daha bir çox yüksək vəzifələrdə çalışıb. Rusiyanın Belqrad vilayətinə hava hücumu olub. Vilayətə uraqan tipli reaktiv yayılım atəşi sistemindən 9 mərmi atılıb. Hava hücumundan müdafiə sistemləri hədəflərin hamısını vurub. Dağıntılar və xəsarət alanlar barədə məlumat yoxdur. Rusiya Müdafiə Nazirliyi hücumu Ukrayna tərəfindən törədilmiş terror aktına cəhd adlandırıb. Yeri gəlmişkən, Avropa İttifaqının 7 ölkəsi Ukrayna üçün sursat sifariş edib. Reutersin məlumatına görə söhbət Qərb dövlətləri tərəfindən Kiyevə verilən haubitsalar üçün 155 mm-lik artilleriya mərmilərindən gedir. Sifarişlər Avropa İttifaqının Ukraynaya bir il ərzində 1 milyon artilleriya mərmisi və raket tədarük etmək üçün mart ayında başladığı qlobal planın bir hissəsidir. Planın ümumi dəyəri ən azı 2 milyard avro həcmində qiymətləndirilir. Slovakiyada növbədən kənar parlament seçkiləri keçirilir. Qanunverici orqanda yer qazanmaq üçün 24 partiya və 1 partiya koalisiyası qeydiyyatdan keçib. Slovakiya qanunvericiliyinə əsasən parlamentdə mandat əldə etmək üçün partiyalar minimum 5% partiya koalisiyaları isə 7% səs toplamalıdır. Ölkə üzrə 6000 seçki məntəqəsi fəaliyyət göstərir. Seçicilərin ümumi sayı təxminən 4 milyon 300 min nəfərdir. Səs vermənin yekun nəticələri oktyabrın 1-də elan ediləcək. Miqrasiya böhranı Aralıq dənizi və Cənubi Avropa ölkələri liderlərinin Maltada keçirilən samitində əsas müzakirə mövzularından biri olub. Qanunsuz miqrant axını ilə üzləşmiş İtaliya, qonşu ölkələri həmrəylik nümayiş etdirməyə və Avropada sığınacaq axtarışında olanların bir qismini qəbul etməyə çağırıb. Zirvə görüşündə miqrasiya siyasəti ilə bağlı ciddi irəliləyişə isə nail olunmayıb.
Son olarak kaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsindən zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif feyratlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik çatdıracağımız məlumatlar bu qədər. Hadisələrin inkişafını ASTV Xəbərin növbəti buraxılışlarında da izləyə bilərsiniz. Diqqətinizə görə sağ olun.